Salam dostlar, hər birinizi xoş görürük. Bugünkü mövzumuz 4-cü sinif riyaziyyat kitabından toplama və çıxmanın digər üsullarıdır. Bizim açar sözlərimiz kalkulyator və əvəzləmə üsuludur. Yəni, bu tapşırıqları istifadə edərkən kalkulyatora köməyinə ehtiyacımız olacaq və əvəzləmə üsulu. Əvəzləmə üsuluna diqqət edəcəyik. İlk başda burada araşdırma müzakirə hissəsində bizə kalkulyator haqqında məlumat veribdim. Kalkulyator hesablamalar aparmaq üçün istifadə olunan elektron cihazdır. Kalkulyatorun üzərində şəkildə gördüyünüz üzrə 1-dən 0-dan 9-a qədər rəqəmlər var. 4 dənə əməl var: toplama, çıxma, vurma, bölmə və bərabər işarəsi. Bu C isə, yazılanların hamısını silir, başa qaytarır. Yəqin ki, hər biriniz evdə artıq kalkulyatordan istifadə etmişsiniz. Yəni, qədim zamanlarda insanların evlərində elektron smart cihazlar yox idi. Amma hal-hazırda hamının demək olar ki, evində telefon, kompüter, planşet var. Və onların daxilində də kalkulyator proqramı var. Yəni, kalkulyatorun özünü ayrıca alıb istifadə etməyə ehtiyac yoxdur. Çox az adam qalıb ki, hələ də kalkulyatordan istifadə edir. Yəni, kalkulyatorun cihaz olaraq özündən, amma bu bizim təbii ki, telefonlarımızın daxilində var. Burada bizə sinif daxilində edəcəyiniz bir oyunçu şey var. Deməli, misallar verib, 4 dənə misal. Həmin misalda təqribi hesablamaqla, dəqiq hesablama, yəni kalkulyatordan hesablama və sonda fərq. İki oyunçuya misallar verilir, təqribi cavabı tapır, sonra dəqiq qiyməti. Kimin əgər təqribi ilə dəqiq qiyməti arasında fərq az olsa, həmin oyunçuya bir xal verilir. Bu şəkildə oynanılır. 4 oyundan kim daha çox xal qazansa, o qalib sayılır. Bu sinifdə edə biləcəyiniz bir şeydir. Əsas məsələ bugünkü dərsimizin məğzi. Bizim burada, yəni, əvəzləmə üsuludur. Əvəzləmə üsulunda iki proses var. Biri toplama, biri çıxma. Deməli, toplamada, qayda nədir? Toplamada, əgər toplananlardan birini nə qədər artırsan, digərini o qədər azaldırsan əksinə. Və yaxud da bir toplananlardan birini nə qədər azaldırsansa, digərini o qədər artırırsan. Nümunələrə baxmış olsanız, məsələn, 274-ün üstə 1 gəlib, gördüyünüz üzrə. 3201-in Birdən isə bir çıxıbdır. Bu, o demək ki, birində toplayırsa, digərində çıxır. Digərinə baxın. Məsələn, 2006-nın üstə 1272. Bura diqqət eləsəz görərsiniz ki, 2006-nı, 2006-nı 6 vahid azaldıbsa, digəri toplanını o qədər artırıb ki, misalı rahat tapdı. Amma çıxmada, toplamada biraz toplamadan fərqlidir. Çıxmada nədir? Əgər biri nə qədər artırıbsa, azalanı, çıxılanı da o qədər artırır. Tutalım ki, çıxılanı nə qədər azalıbsa, digər azalanı da o qədər azaldır. Və sıxın. Məsələn, burada 102-ni 2 vahid azaldı, azalanı da 2 vahid azaldı və misalını hesablayıb. Gəlin bələdçiyə bax. Burada bələdçi hissəsində də baxsanız görərsiniz ki, bələdçi hissəsində, deməli, 1999-un üstə 1 gəlib, eləyib 2000. Və digər toplamdan çıxıbdı o qədərsini. Nəhayət cəmi tapıblar. Çıxmada isə azalan üstə 3 gəlib, çıxılan üstə 3 gəlib. Və nəhayət cavabı çıxılıbdı. İndi biz bu nümunələr əsasında, mən nümunələr üzərində çox vaxt itirmək istəmirəm, konkret tapışıq etmək istəyirəm. Siz də nümunələr əsasən baxıb, həll edəcəksiniz. Bələdçi. Baxıram ki, bunun üzərinə 1 gəlsəm, 80 olacaq. Deməli, toplamadısa, əksinə çıxılacaq. 1180 üstə gəlsin. Baxıram bura. Deməli, 3233 və bunları toplayıram. 4413, 4413 edir. Keçirəm çıxma. Çıxmada dedik qayda biraz fərqlidir. Nə qədər artırsan, o qədər artıracaqsan. Nə qədər azalsan, o qədər azaldıracaqsan. Baxaq. 2531 çıxılsın 284. Bunu 6 vahid artırıram. Qoy yuvarlıq olsun.
Veyahut da azaldı da bilərəm, amma artırım. Çıxılsın. İnəyəcək bu da 290. 7'den 0 7, 13'ten 9 çıkanda 4, 25'e yine 4 kaldı, 4'ten de 2 2, 2247 ile de çarpı. Bu toplamadır. Toplama olmağına, çıkma olmağına dikkat etmeye lazımdır. Mesela bunu 6 vahid azaldım. Qoy bunun üstüne 6 vahid gəlmir. Birini azaldığında digərini artırdım toplamada. 260 260 4310 7 0'dan 7'm 7 6'dan 1'im 7 200'den 300 500 4577 etmiş oldum. 1822 çıksın 206 çıkmadı bu. Mesela bunu 4 vahid artırsam 210 olacak. Demeli bunu da 4 vahid artırmalıyım. Çıkmadı. Ne kadar artırdımsa o kadar artıracağım. 1826 çıkılsın 210. O da eləyir. 1616 toplamam 2348 size gelsin 414. Bunu 4 vahid azalsam bunun əksinə 4 vahid artırmalı olacağım. Belki bunu 2 vahid artırım. Bunu 2 vahid azalmadım. Bunu 2 vahid artırdığında 2350. Bunu 2 vahid azaldığında 412. Toplasam 2762 eləyəcək. İndi növbəti çıxmadı. Çıxmada dedik toplamanın əksinədir. Məsələn, bunu 7 vahid azalsam ne ihtivayı da artırmalıyım. Çıxaq. Baxaq. 6959. Çıxılsın. Aa, yox. Çıxmaydı. Çıxmada birini ne kadar azaldırdınsa üzülü sayın. Bax, belə diqqətsizliklər olsa misalıma səhv gedəcək. Çıxmada ne inədik? Birini ne kadar şey eləsən artırsan veya alasan digərini o kadar. Bunu 3 vahid artıraq. Bunu da 3 vahid artıraq. Bunu 3 vahid artıranda 6955 çıxılsın. Bu da eləyəcək. 3'den 3 gəlsin. 897'in 3 gəlsin. 900. Hə. 900'ün çıxsam 6055 qalacaq. Və salam. Geçək indi buna. Misal 1. Misal birin gəlin əvvəlcə toplamalarını edək, qarışdırmamaq üçün sonra çıxmalarını edərik. Aha, edək, baxaq. Deməli, bunu 4 vahid artırsam, bu 4 vahid azalmalıdır. 410, üstə gəlsin, 670. Toplayanda da 1080 ikinci. Hələ ancaq düz fiqi istiqamətdə 427. Bunu bir vahid artırsam bunu bir vahid azaltmalıyım. 426 üstə gəlsin 2400. Bu da eləyir 2826.
Kaçıncı? 74 üstte gelsin. 3401. Bunu bir vahit azaldıralım. Bunu bir vahit artıralım. 75 üstte gelsin. 3400. Bu da 3475. Dördüncü. Siz bunun kalkulyatorunda cevaplarının doğruluğunu yoxlayabilirsiniz. Mən vaxt itməsin deyə yoxlamıram. Zaman yoxlayarsınız. Ki, yəni, görək düz eləmişik, səhv eləmişik. Onlar diqqətimizdən qaçar nəsə. Bundan 3 çıxsam, bunun üstə 3 gəlməli olacaq. Gəl çıxaq. 1290. Bu isə 324. 4, 11, 5, 6, 1614 etmiş olacaq. Kimin 530 üstə gəlsin 95. 95-i 5 vahid artırsam 100 olacaq. Deməli, burada 5 çıxmalıyam. 2525 üstə gəlsin 100. Deməli eləyəcək nə? 2625. 6-cıya keçək. 2002 1360 13360. Burdan 2-ni çıxıramsa əksinə üstə gəlirəm 2. 2000 üstə gəlsin 13362. 2000-ə gələndə 15362. İndi gəlin çıxaq keçək keç çıxmalarına. ...4426 çıxılsın 198. 198-in üstə 2 gəlsəm, bu demək ki, burada da 2 gələcəm. 4428 çıxılsın 200. Çıxanda 4228 eləcək. 7-ci-dən sonra 8-ci 1548 çıxılsın 203. Əgər buradan 3 çıxıramsa, avtomatik buradan da 3 çıxacağam. Çünki 200-dən 3 çıxanda 200 yuvarlaq eləyir. 1548 çıxılsın 200. 48 deyildi bu. Artıq. 3 çıxanda 45. Çıxdıq. O da eləyəcək 1345. Rahat hesabladıq. 9. 4440 çıxılsın 396. Üstünə 4 gələcəm. Bunun üstünə 4 gələcəm deməkdir. 4444 çıxılsın 400. O da eləcək 4044. Keçirəm 10-cuya. 7580 çıxılsın 4991. Bunun üstə 9 gəlsəm, burada 9 gəlməli olacaq. 7589 çıxılsın 5000. 7000-dən 5000-i çıxsam 2589. Qeyd elədik. 10-cudan sonra 11-ci. Baxaq. 15781 çıxılsın 998. Bunun üstünə 2 gəlsəm, avtomatik burada 2 gəlməliyəm. 15783 çıxılsın 1000. 15000-dən 1000 çıxanda yeniyəcək. 14783. 12 18553
Çıxılsın 5 mil 2. Bundan 2 çıxsan deməli buradan da 2 çıxmalıyam. 18.551 çıxsın 5000. 18.000'den 5000 çıxanda 13.551. Bu kadar sadə. Aşağıda bir qaydamız var. Gəlin qaydalara baxaq. Sonra çalışmalara keçək. Toplanlardan birini açıq şəkildə yazmaqla cəmi hissəsini tapmaq olar. Birinci toplanana dəyməyəm, amma ikinci toplanan 1308. 2471-in üstünə əvvəlcə 1000, sonra 300, sonra 8. Qayda ilə hesablayıbdım. Əvvəl 1000-i gəlib, sonra 300-ü gəlibdi, sonra 8-i gəlibdi. Hissə-hissə tapıbdım. Çıxmada da 7656-dan 3042 çıxanda birinci 3000-i çıxıb, sonra 40-ı çıxıb, ən sonunda da 2-ni çıxmış olubdum. Deyir ki, uyğun ədədi açıq şəkildə yazmaqla vermiş ədədlərin cəmini və fərqini tapın. Bir dəfə cəmini, bir dəfə fərqini. Baxaq. Misal 2. Bir dəfə. Cəmi bir dəfə fərq, amma açıq şəkildə yazacağıq. Birinci 100 gələcək, sonra 10, sonra 1. 7632, üstəgəl 10, üstəgəl 1. 7642, üstəgəl 1 gələndə 7643. İndi çıxmasını edək. 100'ü çıxacağım, sonra 10'u, sonra da 1'i. 100 çıxsam 7432, çıxsam 10, 7422, bir de çıxsam 7421. İkincisine geçeyim. 15765, çıxsam 12341. Birinci ilə işimiz yoxdur. İkincini isə 10.000 çıxacağıq. 2.000 çıxacağıq. 300 çıxacağıq. 40 çıxacağıq. 1. 10.000 çıxsam elə 5.765 qalacaq. Sonra 2.000 çıxacağım. Sonra 300, sonra 40. Sonra da 1. 3765 çıxılsın 300. 300 çıxanda 3465 40 çıxacağım. Sonra 1. Eləcə 3425. 25-dən də 1 çıxanda 24 birbaşa yazdım daha cavabı. Çünki çox islanır belə olanda 15765-in üstünə. İndi toplayacağım 12.300. Gəlin yazaq. Birinci toplamamız olduğu kimi qalır. Əvvəl üstünə 10.000 gəlirəm. Sonra 2.000. Sonra 300. Sonra 40. Sonra 1. 15.765-in üstünə 10.000 gəlir. Eləyir. 25.765. 25.765. 2.000 gələndə 27.000. 27.000. Birbaşa cavabı yazmaq istəyirəm, çünki çox uzanır. Sonra 700-dən də 300 sonra 1.000-lik verəcəyik. 28.000. 100. Gəlin birbaşa yazmayım, dənəsə. Çünki bir onluq verə-verə gəlir. Deməli, cavabını yazırıq. 25.765 üstə
Üstekenlisin 2 mi? Üstekenlisin 3, üstekenlisin 4, üstekenlisin 1. 25.000'in üstü 2.000 geldi. 27.765. Üstü gelsin 300. Üstü gelsin 40. Üstü gelsin 1. Bu da 50. 300 gelse 28.000. 65. Üstü gelsin 40. Üstü gelsin 1. O da 50. 28.100. Çünkü 60'dan 40'ı toplamda 150'ye 101 bahis verir. 106. Siz yine de bunu kalkülatoruna veyahut da dəqiq hesablamasına edin görək. Yanlışlıq etməmişik mi? Daha sonra devam edirik. 28.975. Bir dəfə topluyuq. 7.905. İkinci səfər çıxarıq. Bu üçüncü misalımız olsun. 28.975 üstə gəlsin 7.000 üstə gəlsin 900 100'i 0'da təkliyi də 5'dir. Deməli 28.000 üstə 7.000 gəlendi 35.975 edir. Üstə 900 gələndə 900 gələndə eləyir 36.875. Üstünə 10 gəlib sonra 5 gələcək. O da eləcək 36.890 cavabı. Birbaşa yazıram artıq onluqdan təşkilini ayrı-ayrı toplamıram. Gəlin çıxmasına baxaq. 28.975 çıxılsın 7.905. İndi bunu ayıraq hissələrə. Birinci olduğu kimi yazılır. Çıxılsın 7.000, çıxılsın 900, çıxılsın 5. Onluğu yoxdur da. Bərabərdir. 28.000'dən 7.000 çıxanda 21.975 eləyir. Sonra çıxılsın 900, sonda da çıxacaq 5. Burada bircə saniyə 0 idi bu. Mən bunu 10 yazmışım. Görürsünüz. Təbii ki, bu da avtomatik cavabımızı səhv edəcək. 36.880. Davam edək. 21.900-dən 900-ün çıxanı 21.075. Ondan da 5-i çıxanda 21.070 eləyəcək cavab. Dördüncüye geçek. 32.429 üstte gelsin 1305. 32.429 kalsın işimiz yoktu. Üstte gelsin 100. 1000 üstte gelsin 300 üstte gelsin 5. Beraberdi. 32.000 ise 1000 gelince 33.429 üstte gelsin 300 üstte gelsin 5. 33.729 ile 300 gelende 5 de gelse 33.734 ileyece. Gelince çıkması neydi bunun? 32.429 çıkılsın 1305. Birincimiz olduğu kimi kalır. Çıxırıq. 1000 çıxırıq. Çıxırıq 300. Çıxırıq 5. Bərabərdir. 32.000'dən 1000 çıxanda 31.429. Çıxılsın 300. 300. Sonra 5. 31.000'dən 400'dən 300 çıxanda 31.129. 5-də çıxanda 31.124. Nəhayət 5-ciyə gəlib çatdıq. 52.640 çıxılsın 120. Üstə gəlsin, birinci üstə gəlmin. 52.640 üstə gəlsin 100, üstə gəlsin 20. Bərabərdir.
52.740 üstə gəl 20. 52.760 çıxması ne edək? 52.640 çıxılsın 120 bərabərdir. 52.640 qalsın, çıxılsın 100, çıxılsın 20. Çıxacaq sonra 20 bərabərdir. 100 çıxsam 52.540 eləcək. Sonra 20 çıxsam 52.520. Keçək digər qaydamıza. Növbəti qaydamız nədən ibarətdir? Deyir ki, hesablamaları dəqiq tələb olunmursa, cavabı daha asan tapmaq üçün ədədləri uyğun mərtəbələrə qədər yuvarlaqlaşdırmaq olar. Biz artıq yuvarlaqlaşdırma mövzusunu bilirik. Verilən ədədləri toplamaq üçün birinci yüzlüklərə qədər yuvarlaqlaşdırırıq. Sonra cəmi tapırıq. Bir dəfə topluyuruq, bir dəfə çıxırıq. Sonra verilmiş ədədə minliklərə qədər yuvarlaqlaşmaqla yenə bir dəfə toplayıb, bir dəfə çıxıbdır. Qaydamız nədir? Deyir ki, toplayanın altında cavabı birbaşa yazıbdır. Verilən nümunəyə əsasən, biz də əvvəl ədədləri yüzlüklərə, sonra minliklərə qədər təqribi hesablayın. Sonra kalkulyatorda dəqiq cavabı tapın və müqayisə edin. Gəlin edək. Misal 3. Dört min iki yüz yetmiş iki üstə gəlsin. Altı min dörd yüz seksen altı. Bizə nə istəyirdi əvvəl? Əvvəl yüzlüklərə qədər. Yüzlük bunun nədir? İki. İkidən sonra baxıram, yetdi. Verə bir onluq. Dört min üç yüz eləyər. Baxıram, bu iki nədir? Bu da eləyər. 8 buna bir vahid versə 6500. Toplayaq 0, 0, 8, 10. Yaxşı, indi gəlin minliklərə qədər yuvarlaqlaşdıraq. Yəni mən birbaşa yanlayacağam. Bir dəfədən bunu yazmıram da. Minliklərə qədər. Minlik burada 4-dür. 4-dən sonra 2 gəlib ona bir vahid verməz. 4000 olaraq qalacaq. 4272 4000-ə yaxındır. Yaxşı, 6486. Özündən sonra 6000-dən sonraki rəqəmə baxıram. 4-dür. 4 ona bir vahid verməz. 6000 olaraq qalacaq. Bunu da toplasaq 10000. Və salam. Sonra dəqiq hesablamasını edirdik kalkulyatorda. Elə mən dəqiq hesablamasını burada eləyəcəm. 8, 15, 1 vahid, 6, 7, 1 vahid, 11. Dəqiq hesablaması isə belə oldu. 11.758. Keçək indi digərinə. Üstə gəlsin 78.926. İndi gəlin yüzlüklərə qədər əvvəlcə. Baxıram, 116. Bax, özündən sonraki rəqəm ona bir vahid verməz. Kasıb ədəddir. 2100 olaraq qalar. Aha, bu yüzlüyünə baxaq. 9 sözündən sonra 2 gəlib. 2 də yenə kasıb ədəddir. Ona bir vahid verməz. Ona görə 78.900 olaraq qalar. Və toplayıram. 0, 0, 0, biyyatda 11, biyyatda 81.000. Gəlin indi minliklərə qədər. 2-yə bax. 2-dən sonra 1 gəlir. Yenə 1 vahid verməz. 2000 olaraq qalacaq. 8-dən sonra 9 gəlir. Aha, 9 bura 1 vahid edirlər. Çünki varlı ədəddir. 79.000 olaraq qalır. Topluyuruq. 0, 0, 0, 1 yadda 11, 1 yadda 8. Yenə 81.000 elədi. Keçək indi dəqiq hesablayaq. 6-nın 6, 12 biyatda 4, 10 biyatda 11 biyatda 81.042 cavabı etmiş oldu. Keçək növbətisinə. Çıxılsın 5.000.
Sen 5. Əvvəl yüzüklərə qədər. 900 özündən sonra 9 rəqəm. Bu varlı ədədi 1 vahid verəcək. 66 min olacaq. Çünki 9 bura 1 vahid verəndə 10. Bu da bura verəcək 1 vahid avtomatik. 66 min. Üstə gəlin. Çıxılsın. Əvvəlki üstə gəlirdi. Hə, bu çıxmadı. 100'ye bakıram. Bu 100'ü 800'ü. Özünden sonra 8 geldi. Demek bir vahid verecek. 59, 5900 olacak. Çıxaq bunları. 0, 0, 10'dan 9 çıxanda 1. 5, 6 yine 5 kaldı. 5'den 5, 0. 6 da burada. 60.100. Gəlin indi isə miniklərə qədər yuvarlaqlaşdıraq. Baxaq. Bunun minliyi 5'dir. 5'dan sonra 9'dur. Bir vahid verirse 66 min. Bunun minliyi 5'dir. 5'dan sonra 8'dir. Bir vahid verecek 6 min. Çıxaq. 0, 0, 0, 0, 60 min. Dəqiq hesablamaya keçeyim. 13'dan 5 çıxanda 8. 9'dan yine 8 kaldı. 8'dan 8, 0. 9'dan 8, 1. 5'dan 5, 0, 6. 60.108. Yüzüklərə qədər yuvarlaqlaşanda daha dəqiq cavab almış oluruq. Növbəsinə keçək. 96.154. Çıxılsın 16.299. Gəlin yuvarlaqlaşdıq 100'ye qədər. 5 bura bir vahid verər. 96.200. 2'dən sonra 9 var. Varlı ədədi 1 vahid verəcək. 16.300. Çıxaq. 0, 0. 12'dən 3 çıxanda 9. 5 qaldı. 15'dən 6 çıxanda 9. 9'dan yenə 8 qaldı. 8'dən də 1, 7. Gəlinli minliklərə qədər yuvarlaqlaşdıraq. Minliyi neçədə 6. 6'dan sonra 1 gəlib. 1 kəsb ədədi heç nə verməyəcək. 96.000 olaraq qalacaq. Bunun minliyi 6'dır. 6'dan sonra 2'li kəsb ədəddir. Elə neçə qalacaq? 16.000. Çıxırıq. 0, 0, 0. 6'dan 6, 0. 9'dan 1, 8. Gəl dəqiq indi yoxlar görək. Dəqiq yaxındır, yoxsa dəqiq 100'ye yaxındır, yoxsa minliyə. 14'dən 9 çıxanda 5. Bu 5'in yerinə qaldı. 4. 14'dən 9 çıxanda 5, burada qaldı 0. Burada bir vaxt götürük. 10'dan 2 çıxanda 8, 6'ın yerine 5 qaldı. 9'dan 1 vaxt götürük. 15'dan 6 çıxanda 9, 9'ın yerine 8 qaldı. 8'dan 1 çıxanda 79.855. Doğru cevap 100'ye yaxın olmuş oldu. Geçirik məsələmizə. Dünyanın ən böyük futbol stadionu Şimali Koreyanın Pxenyan şəhərində yerləşir və 114.000 azərkeş tutur. Yəni, içində 114.000 adam yerləşə bilir. Avstraliyanın Melbourne şəhərindəki stadion isə 100.024 azərkeş tutur. Deyir ki, Pxenyan şəhərindəki stadion Melbourne-dakı stadiondan təxminən neçə min çox azərkeş tutur? Təxminən deyir nəzərimizə. İki stadionda birlikdən təxminən neçə min azərkeş tutur? Birlikdə, gəlin bir dəfə toplamamızı istəyir, bir dəfə çıxmamızı istəyir. Gəlin yuvarlaqlaşdıraq. Məsələ 4. Melbourne şəhərində stadiondakı şəhərdəki stadion isə 100.024. Deyir ki, Pxenyan şəhərindəki stadion birinci sualımızı köçürdək. Birinci sualımız.
Çox azərkeşdir. Paxiyan. Yan. Şəhərindəki. Stadion. Melbourne. Təxminən neçə min çox azərkeşdir. Nə qədər az, nə qədər çox deyəndə demişəm çıxırıq. 114 min çıxılsın. 100 min 24. Bizə yuvarlaqlaşdırmamız istəyir. Gəlin minliyə qədər yuvarlaqlaşdıq. Elə bu 114 min olaraq qalacaq. Yuvarlaqdır zaten. Bunu minliyə qədər yuvarlaqlaşdırmada 100 min olaraq qalır. Çıxanda cavab 14 min qalmış olacaq. İkinci sual. İki stadionda birlikdə neçə min azərkeş tutur. Deməli 114 min bayaqla yuvarlaqlaşdırmışdıq minliyə qədər 114 min üstə gəlsin 100 min. Eləcəyik neçə min? 214 min. Birlikdə azərkeş tur. Cavab. 14 min. 214 min. Əziz şagirdlər, bugünlük mövzumuz bu qədər. Hələlik.